Bir daha salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Sosial şəbəkələrdə Ucarda 16 yaşlı qızın ərə verilməsi ilə bağlı məlumatlar yayılıb. Əməkdaşlarımız toyun keçirildiyi ünvana gedib və təfərrüatları öyrənməyə çalışıblar. Sosial şəbəkələrdə yayılan və izləyicilər tərəfindən bir mənalı qəbul edilməyən hadisə ilə bağlı Ucarın Qaracalı kəndini üst tutduq. İlk olaraq oğlan evinə gələrək təzə gəlinin yaşını dəqiqləşdirməyə, yayılan xəbərlərin həqiqətə uyğun olub-olmadığını öyrənməyə çalışdıq. 3-4 gün bundan qabaq toy məclisi qurmuşuq. Hər iki tərəfin razılığı əsasında qolunub bu məclis. Balaca, ən balaca qardaşımız üçün. Yəni, səntərdə gördünüz, qız həqiqətən bu yaşını keçib. 17 yaşına çatmamış, onu düzünü bilmirdik. Yəni, həqiqətən ki, 17 yaşında necə haqqında kağızlar yəni olmaz. Amma yəni həddi buluq yaşını keçmək bilir ki, həddi buluq yaşını çatıb, insan özləri qərar verib, yəni hər iki tərəf razılıq əsasında məclis qura bilərik. Qızın qardaşı isə deyir ki, cütlüklər rəsmi nikaha daxil olmasalar da izdivac hər iki ailənin razılığı ilə baş tutub. Bəylə gəlinin arasında 10 yaş fərq var. Ancaq qızın 16 yaşının tamam olmaması xəbəri həqiqəti əks etdirmir. El adətən elçi olunub. Bu yaxınlarda qız toyda olub. Bu yaxınlarda toyda olundu. Hər hansısa bir qanun pozuntusu etmişiksə, olunubsa gəl, onu hüquq mühafizə olanlar araşdırır və son qərarda ola verilecek. Yəni sənədlərdəki qaydasında heç bir yaş azlığı yoxdur. Yaş 17 yaş, normal yaş 17 yaş var. Yəni yenə deyirəm, hər iki tərəfin razılığı olma bir şeydir bu. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan Regional Qrupunun baş inspektoru Nizam Həmidovun sözlərinə görə, keçirilən toy məclisi ilə bağlı artıq Ucar rayon polis şöbəsində araşdırmalara başlanılıb. Keçirilən toy məclisi ilə bağlı artıq Ucar rayon polis şöbəsində müvafiq araşdırmalara başlanılıb. Aparılan araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Məsələ ilə bağlı araşdırmalar davam etdirilir. Şəkidə ölümlə nəticələnən ağır yol qəzası baş verib. Hadisə Yevlax-Zaqatala-Gürcüstan sərhədi magistral yolunun Şəkinin Cəfərabad kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Rayonun Çayqaraqoyunlu kənd sakini idarə etdiyi avtomobillə hərəkətdə olarkən yolun hədsiz dumanlı olması səbəbindən qarşısına çıxan iri buynuzlu heyvanı görmədiyindən vurub. Nəticədə avtomobil yol kənarındakı çökəkliyi aşıb. Qəza nəticəsində 2 az yaşlı hadisə yerində ölüb. Daha 6 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Onlar Şəki rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Yaralılardan vəziyyəti ağır olanlar var. Quba rayonunda dəmir yolundan oğurluq edilib. Dəmir yolu nəqliyyatında polis idarəsinin Xaçmaz xətt polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində Sitalçay ərazisindən keçən işlək dəmir yolu xətlərindən reys yanlıqlarını oğurlamaqda şübhəli bilinən Xızı rayon sakini saxlanılıb. Araşdırmalar zamanı həmin şəxsin ümumilikdə 95 ədəd reys atlığı, 26 ədəd sıxac və 164 ədəd kastil oğurladığı məlum olub. Faktla bağlı araşdırma aparılır. Stalçay stansiyasından dəmir yolu atlıqlarını oğurlamışam, evə gətirib yığmışam və Xaçmaz rayon stansiyasının polis şöbəsi tərəfindən saxlanılmışam. Tutduğum əməldən də çox peşmanam. Son 2 ay ərzində Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzinin video müşahidə kameraları vasitəsilə paytaxtda 400-dən çox yol nəqliyyat hadisəsi qeydə alınıb. Qəzaların əksəriyyəti daha çox nəqliyyat sıxlığı ilə müşahidə olunan Ziya Bünyadov prospektinin payına düşüb. Verən qəzaların səbəbi, əsas səbəbi yol nişanlarının tələbinə riayət etməməsi, sürücülər tərəfindən ara məsafəsinin gözlənilməməsi və ani sürücü diqqətsizliyidir. Bir daha sürücülərdən yollarda diqqətli olmağı, yol hərəkət nişanlarına riayət etməyi səsləyirik. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saatda bu qədər. Efirimizi isə həmkarım Günel Davudun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Günel, hər vaxtınız xeyir. Salam Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.